Qida təhlükəsizliyinin təmin edilməsi istiqamətində ictimai nəzarət mexanizmini gücləndirmək məqsədi ilə Qida Təhlükəsizliyi İnstitutunun laboratoriyalarında növbəti açıq qapı günü keçirildi. İstehlakçılar istehlak etdikləri qida məhsullarının laborator müayinələrinin hansı qaydada aparılmasının əyani şahidi oldular. Məlumat verildi ki, hazırda Bakıda və regionlarda müasir tələblərə cavab verən laboratoriyalar fəaliyyət göstərir. Bu laboratoriyalarda müayinələr beynəlxalq standartlara uyğun müasir metodlarla həyata keçirilir. Qida təhlükəsizliyinin üstündə keçirilən ikinci açıq qapı günüdür. Bu açıq qapı gününün məqsədi həm sahibkarlara, həm də sadə vətəndaşlara qida təhlükəsizliyinin laboratoriyalarında müayinələrin aparılmasıyla tanış etməkdir. Qida təhlükəsizliyinin tabeliyində olan laboratoriyalar bir neçə müxtəlif istiqamətlər üzrə fəaliyyət göstərir. Burada həm ithal, həm ixrac, həm monitorinqlər zamanı toplanmış nümunələr həmin laboratoriyalara təqdim edilir. Açıq qapıda iştirak edən hər kəs bir daha əmin oldu ki, laboratoriyalarda yaradılan imkanlar Azərbaycanda əhalinin təhlükəsiz qida məhsulları ilə təmin edilməsi ilə yanaşı, ixrac imkanlarının genişlənməsinə də şərait yaradır. Vətəndaşlar tərkibi və keyfiyyətindən şübhələndikləri istənilən qida məhsulunu bu laboratoriyalarda yoxlatdıra bilərlər. Bu qida təhlükəsiz agentliyinin yaradılması Azad İstehlakçılar Birliyinin daim şirin bir yuxusu idi. Ən nəhayət bu agentlik yaradılandan sonra biz çox dərinə nəfəs aldıq, özümüzü xoşbəxt hiss elədik. Düşünürəm ki, dünyaya nümunə olan bir iş görülübdü burada. Yəni, bu tədqiqat mərkəzi olaraq bura mükəmməldir. Düşünürəm, başqa ölkələrdə də mən olmuşam. Çox mükəmməldir, yaxşı mütəxəssislər və s. Gözləntilərimizdə çox qarşılayan bir mediator oldu. Çünki qarşılaşdığımız bütün avadanlıqlar, cihazlar və heyətin peşəkarlığı bizi bir daha əmin elədi ki, ölkəmizdə qida təhlükəsizliyi ilə bağlı aparılan işlər nə qədər effektivdir. Burada həm yerli mütəxəssislərin rolu, həm də beynəlxalq mütəxəssislərin prosesə cavab olunması artıq bir daha beynəlxalq təcrübənin də tətbiq olunduğunu göstərir. Görüşdə iştirakçılara sahibkarlarla əməkdaşlıq, institutda aparılan elmi araşdırmalar, keçirilən təlimlərlə bağlı məlumat verildi. Vətəndaşları maraqlandıran suallar cavablandırıldı.